Əziz və hörmətli qonaqlar, həmkarlar, dostlar. Əvvəla sizin hamınızı, düzdür biz özümüz də bura təzə köçmüşük, amma hər halda bizim məkan sayılır. Hamımızın məkanı sayılır o cümlədən. Sizi öz məkanımızda qarşılamaq, qonaqladığımız üçün çox məmnunuq. Və sizi burada gördüyümüz üçün məmnunuq. Və bir də məmnunuq ona görə ki, bizim hamımız eyni yerdən təxminən çıxmışıq universitetdən. Universitet kadrları yox, bir-birimizi tanıyırıq. Amma biraz ayrı-ayrı məsələlərdə çalışdığımız üçün uzun müddət bəlkə də bir-birimizi görmürük. Amma indi bir-birimizi görərkən təbii ki, hamımızın sifətində bir mehribançılıq, bir sevinç görünür. Çünki bu da doğrudan da bizim bir-birimizə ehtiyacımız olduğunu göstərir. Mən bu məsələyə çox geniş yer vermədən bugünkü tədbirimiz haqqında qısaca məlumat vermək istəyirəm. Azərbaycan Bakı Dövlət Universitetinin Filologiya Fakültəsi ilə AMİA'nın Folklor İnstitutunun birgə iştirakı ilə ana dilinin saflığının qorunması qloballaşma dövründə milli kimlik və dil mövzusunda elmi sessiya keçirilir. Və mən bir şey deyim ki, düzdür birinci universitetin adını çəkdim, filologiyanın adını çəkdim. Əslində isə bu təşəbbüsdə Folklor İnstitutunun rolu daha böyükdür. Hətta indi də yenə də gördüyümüz kimi təşkilatçılıqda da yenə də onlar irəlidədir. Bunun da təbii səbəblərindən biri mənim bildiyimə görə, mənim düşündüyümə görə yenə hamımız universitetdən çıxmağımızla, yəni bizim ana vətənimiz, ana yerimiz universitet olduğuna görə Folklor İnstitutu da bunu yenə də, bu tədbiri yenə də universitetə keçirməyi görünür, qərarlaşdırıb. Bu, deməli, ana günü, ana dili gününün müəyyənləşdirilməsi bilirsiniz. Siz bilirsiniz, mən buna çox geniş yer vermək istəmirəm. 1999-cu ildə Pakistanda Bengal dilinin qadağan edilməsindən bağlı tələbələrin mitingi keçirilib, yürüyüşü keçirilib və noyabr ayında da Bangladeş səfirinin UNESCO-ya müraciəti nəticəsində UNESCO 21 fevralı Beynəlxalq Ana Dili Günü kimi təsis edib. Və bu gün təbii ki, hamımız üçün çox gözəl bir gündür. Ona görə ki, ən azından bütün millət bu günün ana dili olduğunu bilməklə ana dili yadına salır bir də. Heç ana dili haqqında düşünməyən insanlar da bu gün ana dili haqqında düşünür və simpoziumlar, konferanslar, seminarlar keçirilir. Bu çox yaxşı bir şeydir. Ona görə də bunu biz bayram hesab eləyə bilərik. Yəni, bütün millətlər kimi Azərbaycanlılar da bu günü bayram hesab eləyə bilərik. Doğrudan da dil elə bir şeydir ki, elə bir fenomendir ki, yəni o bütün insanları düşündürən fenomendir. O barədə hər kəs ayrı-ayrıqda fikirlərini söyləyəcək. Mən istəmirəm girişi çox uzun eləyim. Bu gün münasibətinlə də sizin hamınızı, o cümlədən özümü də təbrik edirəm. Mən istəyirəm sessiyanı açıq elan eləyim və burada giriş sözü söyləmək üçün bu müəssisələrin rəhbərləri, yəni Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinin dekanı Elçin Məmmədov və Folklor İnstitutunun direktoru Hikmət Quliyev giriş sözü söyləyəcəklər. Ona görə də birinci indi hansı istəsiz özü bilərsiniz, Elçin müəllimə söz verilir. Hörmətli Hikmət müəllim, hörmətli qonaqlar, hörmətli tədbir iştirakçıları, əziz tələbələr. Bayaq müəllimin qeyd elədiyi kimi, bugün bizim üçün xüsusi bir gündür. Bilirsiniz ki, sabah 21 fevral Beynəlxalq Ana Dili günüdür. Və biz bugün Beynəlxalq Ana Dili günü ilə bağlı Folklor İnstitutu ilə birgə ana dilinin saflığının qorunması, qloballaşma dövründə milli kimlik və dil mövzusunda bir elmi sessiya keçirmək qərara gəldik. Və bir şey qeyd edeyim ki, burada sual çıxa bilər ki, bu Beynəlxalq Ana Dili gününün ümumiyyətlə Azərbaycan dilinə nə dəxli var? Bu sual qoyula bilər. Çünki bilirsiniz ki, Beynəlxalq Ana Dili gününün mahiyyəti daha çox məhv olmaq təhlükəsi qarşısında qalan
dilləri qorumaq məqsədi daşıyır. Yəni UNESCO vaxtilə bu qərarı verəndə məhz bu məqsədi əsas götürmüşdü və təbii ki, Azərbaycan dilinin ümumiyyətlə belə bir təhlükəsi yoxdur. Mən bunu başdan istəyirəm qeyd edeyim. Çünki Azərbaycan dili müstəqil Azərbaycan Respublikasının dövlət dilidir və bu dilin arxasında Azərbaycan dövlətinin xüsusi bir siyasəti, dil siyasəti dayanır. Amma bir şey də unutmamaq lazımdır ki, Azərbaycan dili təkcə Azərbaycanda, Azərbaycan Respublikasında deyil, həm də İranda, Cənubi Azərbaycanda yaşayan Azərbaycanlıların ana dilidir. Və Cənubi Azərbaycanda ana dilinin qorunması və inkişafı ilə bağlı kifayət qədər ciddi problemlər var və bu problemlərin də nəticəsi olaraq fonunda biz müəyyən mənada bu tədbir həm də dolayısı yolla bizlə bağlıdır. Və bir şey qeyd edeyim ki, bu günün bizim üçün həm də bağlılığı ondan ibarətdir ki, burada xüsusi qeyd olunub, qloballaşma dövründə milli kimlik və dil. Bu gün biz tamamilə başqa bir dövrdə yaşayırıq. Elə bir dövrdə yaşayırıq ki, dünya çox kiçilib və müxtəlif xalqlar və dillər bir-birinə çox ciddi şəkildə təsir göstərməkdədir və xüsusən də deyək ki, böyük dövlətlərin, say etibarilə çox olan xalqların dilləri başqa dilləri sıxışdırmaqdadır. Hətta bu Avropada da belədir. Mən bilmirəm, bizim burada əməkdaşların yadına gəlir. Məsələn, Alman səfirliyi ilə, Fransa səfirliyi ilə biz tədbirlər keçirmişik. Onların xüsusi olaraq Almaniya və Fransa dövlətlərinin xüsusi proqramları var. Alman dilinin və fransız dilinin Avropada geniş yayılması ilə bağlı. Və bunlar bu addımla sanki öz dillərini həm də ingilis dilinə qarşı bir müqavimətini formalaşdırmağa çalışırlar. Və bu baxımdan Azərbaycan dilinin inkişafı ilə bağlı da müəyyən addımların atılması və işlərin görülməsi çox vacibdir. Və bir şey qeyd edeyim ki, bu istiqamətdə Azərbaycanda çox sistemli şəkildə işlər gedir. Müxtəlif dövrlərdə mən o sərəncam və fərmanların hamısını sadlamaq istəmirəm. Azərbaycan dilinin dilçiliyin inkişafı ilə bağlı Azərbaycan Respublikası Prezidentinin müxtəlif fərmanları və sərəncamları olub. Bunların içərisində xüsusilə birini mən qeyd etmək istəyirəm. 2018-ci ildə Azərbaycan dilinin saflığının qorunması ilə bağlı noyabr ayının birində Azərbaycan Respublikası Prezidentinin ayrıca fərmanı var. Və həmin fərmanda birbaşa xüsusən də mətbuatda Azərbaycan dilinin saflığının qorunması məsələsi çox ciddi şəkildə ortalığa qoyulur. Və bu yaxınlarda bilirsiniz ki, Azərbaycan Milli Elmlər Akademiyasının 80 illik yubileyi keçirildi və Cənab Prezident orada öz çıxışında xüsusən də dillə bağlı məsələlərə yenə qayıtdı və Azərbaycan dilinin saflığının qorunması, Azərbaycan dilinə başqa dillərdən gətirilən sözlərin, bir çox hallarda süni şəkildə gətirilən sözlərin qarşısının alınması istiqamətində fikirlərini qeyd elədi. Amma bir şey qeyd eləmək lazımdır ki, bəzi məsələlər sərəncam və fərmanla həll olunmur. Məsələn, deyək ki, siz fikir versəz, mən ingilis dilinin deyək ki, hansısa formada təbliği və yaxud da qorunması və s. ilə bağlı bir dənə sərəncam və fərmana heç kim rast gələ bilməz. Eyni şey Alman və fransız dillərinə də aiddir. Deyək ki, Rusiyanın özündə də mən belə bir şeyə rast gəlməmişəm. Bilmirəm, burada rast gələnlər var yoxsa. Amma biz bu addımları atmağa niyə məcbur oluruq? Çünki biz bəzən bəzi məsələlərə düzgün və lazımi yanaşma tərzimiz yoxdur. Və bu yanaşma tərzi də aşağıdan, tədrisdən və məktəbdən, tədrisdən və mətbuatdan başlamalıdır. Bu cür Azərbaycan dilini mən hesab edirəm ki, ən böyük problemi iki yerdədir. Bir mətbuatdadır və ikinci məsələ bizim orta məktəbdədir, dərsliklərdədir. Və xüsusən də son dövrlərdə o dərsliklərin müəllifləri sırasında Tofiq müəllim də var. İndi deyəcək ki, mənə tənqid edir, amma Tofiq müəllimdən gələn məsələ deyil. Biz, deyək ki, kurikulum deyilən bir sistemi ki, orta məktəbə gətirdilər. Vaxtilə mən bununla bağlı müxtəlif yerlərdə çıxışlar da eləmişəm və fikirlərimi də söyləmişəm. Və bu zaman bir çox hallarda Azərbaycan dilinin, deyək ki, öyrənilməsi məsələsini sırf praktik formada anlamağa və orta məktəbə gətirməyə çalışır ki, bu uşaq sadəcə dili bilirsə bəs edir. Əslində belə deyil.
Məsələnin mahiyyəti bir qədər fərqlidir və çox təəssüflər olsun ki, dərsliklərdə də bir çox hallarda demək Azərbaycan dilinin materialları qaldı kənarda. Müxtəlif dillərdən tərcümə mətnləri, özlərindən hansısa bir nümunə ilə bağlı yaradılan heç bir ədəbi, bədii dəyəri olmayan nümunələrin dərsliklərə gətirilməsi və s. bunlar çox ciddi problemlər yaradır. Və bu istiqamətdə mən hesab edirəm ki, ardıcıl və sistemli şəkildə iş aparılmalıdır. Bu istiqamətdə xüsusən həm universitetlərin, həm Elmlər Akademiyasının, müvafiq institutlarının əməkdaşları çox ciddi şəkildə fikirlərini bildirməlidirlər, münasibətlərini ifadə etməlidirlər və Azərbaycan dilinin inkişafı ilə bağlı mümkün olan hər addımı atmağa ehtiyac. Dil özünü qoruyacaq. Mən sizə bir şey də deyim. Məsələn, belə şeylər çox olub. Dilə kimsə süni söz gətirəcək, kimsə başqa söz. Bu proseslər dil özünü qoruyacaq. Amma dilin sistemli şəkildə inkişafı üçün konkret olaraq mütəxəssislərin müəyyən addımlar atması, fikirlər bildirməsi və ifadə etməsi vacib məsələlərdən biridir. Məsələn, bugün reallığı qiymətləndirmək lazımdır və olduğu kimi deməkdən çəkinmək lazım deyil. Bugün, məsələn, tutaq ki, deyək ki, Türkiyədə, Rusiyada beynəlxalq konferanslar keçirilir və Allah şükür, həm bizim əməkdaşlar, həm folklor institutunun əməkdaşları, həm digər ali təhsil müəssisələrinin və akademiya institutlarının əməkdaşları o konferanslarda iştirak edir. Türkiyədə, Rusiyada, başqa ölkələrdə keçirilən konferanslarda demək, xüsusi olaraq orada işçi dillərin sırasında hökmən Türkiyədədirsə Türk dili, Rusiyadadırsa Rus dili birinci sırada yazılır. Amma təəssüflər olsun ki, bizdə keçirilən beynəlxalq konferansların böyük əksəriyyətində birbaşa yazırlar ingilis dili, demək, işçi dili, ingilis dili. Yəni, bu faciəvi bir şeydir. Faciəvi bir şeydir. Hətta bəzən elə mövzularda konferanslar olur ki, bu konferanslar sırf ədəbiyyatla və yaxud da deyək ki, dillə və yaxud da hansısa deyək ki, bir milli mənəvi dəyərlə bağlıdır. Burada da yenə ingilis dilini ön plana atırıqsa, biz artıq o deməkdir ki, bəzi məsələlərə özümüz yanlış yanaşırıq. Və bu yanlışı düzəltmə istiqamətində işlər görməyə çalışmaq lazımdır. Və bir də mənim istədiyim nədir? Açığı. Mənim istədiyim ondan ibarətdir ki, bu tipli tədbirlər, bu tipli məsələlərə yanaşmalar kampaniya xarakteri almasın. Məsələn, çox təəssüflər olsun ki, bizdə bizim bir özümüzün, belə deyək ki, ümumi bir xarakterimiz də var. Məsələn, tutaq ki, bir məsələni cənab prezident deyir və o saat düşürük və başlayırıq bu mövzuda danışmağa. Növbəti məsələni deyən kimi bunu yaddan çıxardırıq. Keçirik həmin mövzuda danışmağa. Və bir də nə vaxtsa bunu yada salsa, biz onda ayırırıq ki, yox, bu məsələ varmış. Söhbət ondan gedir ki, bu tipli məsələlərə çox ciddi yanaşmaq. Bizim də üzərimizə böyük yüklər düşür. Məsələn, açığı deyək ki, indi 2021-ci il, 25-ci ildə dəyişməli idi, amma 26-cı ilə qaldı. Məsələn, bakalavriat təhsil səviyyəsi üzrə dövlət standartları deyirlər. Bunların əsl adı təhsil proqramlarıdır. Həmin təhsil proqramlarının hazırlanarkən bəzi məsələlərin nəzərə alınması çox vacib məsələdir və bu istiqamətdə indidən müəyyən təkliflər hazırlanmalı və verilməlidir. Məsələn, deyək ki, vaxtilə Azərbaycan dili nitq mədəniyyəti və Azərbaycan İnstitutlar Akademik Kommunikasiya fənləri bütün ixtisaslara salındı 45 saat həcmində. Bu yaxşı cəhət idi. Amma paralel olaraq deyək ki, bizdə jurnalistika fakültəsində müasir Azərbaycan dili çıxartılır. Və mən vaxtilə bu məsələ ilə bağlı hətta universitet rəhbərliyinə də öz iradımı və fikirlərimi bildirdim ki, belə bir şey, belə addım atmaq olmaz. Və biz bugün onun problemini mətbuatda artıq yaşamağa başlamışıq. Və bu problem gələcəkdə də belə davam edəsə, daha da dərinləşə gedəcək. Və ən böyük təəssüf olunası məsələlərdən biri də odur ki, Məhrəm müəllim burada əyləşib bilir. Məsələn, bu il 2025-ci ildə magistratura üzrə təhsil proqramlarının yenidən işlənməsi məsələsi vardı və komissiyalarda biz işləyirdik. Və çox təəssüflər olsun ki, mən o komissiyanın üzvüydüm və orada nəyin şahidi oldum? Bizim müxtəlif ali məktəblərdən elə ixtisaslaşma adları təklif olunurdu ki, Tofiq müəllim. Siz təsəvvür edin ki, axırda mən orada bir çıxış elədim və dedim ki, gəlin, bəzi məsələlərə fikir verək. Biz, demək, ixtisaslaşma adı təklif edirlər. Bu, demək, ixtisaslaşma yox, ən yaxşı halda bir məqalənin adı ola bilər. Heç bir fənn olmaz.
Belə bir şey kim nədənsə bir şey yazıb bunu təşrif edir. Və mən orada dedim ki, məsələn bir üstündən bir neçə müddət keçəndən sonra kimsə bunlar gedəcək nazirliyə və nazir nə vaxtsa çıxıb deyəndə ki, bu filoloqlar savadsızdır, onda heç kim təəccüblənməsin. Biz nə gəldi təşrif edirik. Bir şeyi təşrif edəndə həm də baxmaq lazımdır ki, bunu eləmək mümkündür və yaxud da mümkün deyil. Yəni, bəzi məsələlər var ki, bu məsələlərə mənə elə gəlir ki, çox ciddi şəkildə yanaşmaq vacibdir və bu istiqamətdə də müəyyən işlər görülməlidir. Və belə hesab edirik ki, bu tipli elmi sessiyalar biz görəcəyimiz işlərin sərhədlərini, konturlarını müəyyən eləmək üçün çox vacibdir. Və bugünkü bir neçə məruzə olacaq və həmin məruzələr mən istəmirəm ki, sadəcə elə burada da qalsın. O məruzələr sonradan üzərində işlənilsin, çap olunsun, onun ətrafında müzakirələr aparılsın, təşriflər verilsin və o təşriflər əsasında da həm gələcəkdə tədris prosesi, həm də elmi tədqiqat istiqamətləri müəyyənləşdirilə bilsin. Bizim istəyimiz bundan ibarət. Mən təşəkkür edirəm hamınıza və hesab edirəm ki, bugünkü elmi sessiyanın Azərbaycan dilinin saflığının qorunması, inkişafı ilə bağlı müəyyən təşriflərin verilməsi baxımından çox böyük əhəmiyyəti olacaq. Yəni, biz tədbir keçirməklə dilin saflığını qorumayacaq. Bunu başdan bilək. Yəni, dilin saflığı bir tədbirlə qorunmur. Amma burada verilən təşriflər, bu təşriflərin həyata keçirilməsi istiqamətində gələcəkdə atılan addımlar təbii ki, Azərbaycan dilinin saflığını qorumaqla yanaşı onu inkişaf elətdirəcək. Mən sizə təşəkkür edirəm və hamınıza xoş gəlmişsiniz deyirəm. Sağ olun. Əziz müəllimlərim, dəyərli həmkarlarım, hörmətli Elçin müəllim, hörmətli Tofiq müəllim, burada bir neçə nəsil təmsil olunur və burada təmsil olunan nəsillərin arasında başda Cəlil müəllim olmaqla böyük əksəriyyəti bizim müəllimlərimizdir. Auditoriyada bizə dərs deyən müəllimlərdir və bugün burada, doğrudur, siz də bura qonaq kimi gəlmişsiniz, amma biz sizin qonağınızı burada və bugün burada sizin qarşınızda bu möhtəbər tribunada çıxış etməkdən öz məmnunluğumu ifadə etməklə bərabər, həm də öz müəllimlər, mənə auditoriyada dərs deyən müəllimlərin qarşısında növbəti bir imtahan kimi də özümü, imtahan qarşısında olduğumu da hiss eləyirəm, o məsuliyyəti də hiss eləyirəm. İlk növbədə yaradılan bu şəraitə görə fakültə rəhbərliyinə, Elçin müəllim, Anar müəllim təşəkkürümü bildirirəm. Doğrudur, təşəbbüs biz tərəfdən gəldi, amma fakültə də bu məsələyə çox həssas yanaşdı. Bilirsiniz ki, bu il Cənab Prezident ilk olaraq noyabrın 3-də Akademiyanın 80 illik yubileyində bu məsələyə xüsusi münasibət bildirdi. Amma o bir abzas, 2 abzas bir reaksiya idi. Amma 2026-cı ilin 5 fevral tarixində yerli telekanallara müsahibəsində Cənab Prezident bu məsələ ətrafında daha dərindən və geniş münasibət bildirdi. Hətta o müsahibənin sonunda, o sualın sonunda dedi ki, bu məsələlər o qədər mürəkkəbdir ki, bununla bağlı bizim dediyimiz, ifadə elədiyimiz, amma ifadə etmədiyimiz təhlükə və risklər var ki, o risklər Azərbaycan dilinin saflığına da, onun gələcək inkişafına da, onun ədəbi dilin qorunması, ədəbi dilin tam şəkildə qorunmasına da təhlükələr yaradır. Burada bir neçə məsələni aydınlaşdırmamışdan öncə onu deyim ki, mən indi ixtisasca filologiyanı bitirsəm də bakalavrın sonu və magistraturada daha çox folklorşünaslıq istiqamətində getmişəm və mənim dilçilərdən üzr istəyirəm ki, bu dillə bağlı məsələlərə belə məsul ola bilər ki, hansısa məsələdə çox maksimalist yanaşa bilərəm. Amma məsələ burasındadır ki, Cənab Prezidentin çağırışlarında da, bugünkü reallıqda da məsələ ondan ibarətdir ki, bəli, doğrudur, Azərbaycan dili hal-hazırda məhv olmaq, sıradan çıxmaq təhlükəsi qarşısında deyil. Amma mütəxəssislər, bu sahədə tədqiqat aparanlar gözəl bilir ki, bugün dünyada hansı statistika ilə, hansı zaman intervalında nə qədər dillər sıradan çıxır. Bu reallıqdır. Və bu reallığı yaradan şərait
tutaq ki 30 il, 40 il, 50 il bundan qabaqki şərait deyil. Bu gün dilə təhlükələr daha çox qlobal mühitdən, virtual mühitdən, yəni bu açıq informasiya mühitindən gələn təhlükələrdir. Və cənab prezidentin vurğuladığı məqam əslində Azərbaycan ədəbi dilinin qorunması, kommunikasiya dilinin qorunması ilə bağlı məsələlərə daha çox vurğu eləyir cənab prezident. Və orada xüsusilə də təkcə Azərbaycan 86,6 min kvadrat kilometrin tərkibində yox, amma onun hüdudlarından kənarda həm o tərəfdə olan, tutaq ki, Borçalı, tutaq ki, Dərbənd, tutaq ki, İraq türkmanları, tutaq ki, Güney Azərbaycan və s. və ilaxır. Bu, orada bir ifadə var idi ki, dilin məişət səviyyəsində qalması. Həqiqətən də bu belədir. Zahirən dilin saflığının qorunması, dilin bütövlüyünün qorunması çox sadə səslənir və çox hamı da bununla bağlı bir kampaniya kimi hamı reaksiya verir, münasibət bildirir. Amma əslində bunun dərinliyinə varında çox mürəkkəb məsələdir. Yəni ən azı hər bir şəxsin öz nitqinə, özünün şifahi nitqinə, yazılı nitqinə diqqət yetirməkdən tutmuş, leksikonu seçməyə, müəyyənləşdirməyə qədər dilin qayda və normalarına riayət eləməsi məsələsi olduqca vacibdir. Və tarixən də o dillər yaşayıb, o əsərlər, o abidələr yaşayıb ki, o dillərə dövlət qayğısı, dövlət dəstəyi olub. Əgər dövlət dilin qarantıdırsa, o halda dil yaşaya bilir. Yəni, dil özü nə qədər təbii sistem olsa da, dil özü canlı sistem olsa da, orada olan müdaxilələr dilin öz müqaviməti hesabına aradan qaldırılsa da, dil həmişə həm də qayğıya ehtiyacı olan bir sistemdir. Dövlət qarantiyası olmasa, dövlət qayğısı olmasa, dil həqiqətən də sıradan çıxa da bilər, saflığına, onun özəlliyinə təhlükə yarana da bilər. Ona görə də bugünkü cəmiyyətə ötürülən mesaj həqiqətən də çox realdır, aktualdır və xüsusən də biz bugün dünyanın, təsəvvür edin ki, Azərbaycan əhalisinin təxminən 85%-dən artığının internetə çıxışı var. İnternetdən aktiv istifadəçiliyi var. Belə şəraitdə bizim gündəlik kommunikasiyamızda üz-üzə informasiya, üz-üzə ünsiyyətdən daha çox biz virtual ünsiyyətdəyik və virtual mühitdən informasiyaları alırıq. Qəbul etdiyimiz informasiyalar düzü də var, səhvi də var, qaydalara riayət olunanı var, olunmayanı var və böyük əksəriyyəti, şifahi böyük əksəriyyəti virtual diskursdan qaynaqlandığına görə daha çox ədəbi dil normaları ilə ziddiyyət təşkil edən bir vəziyyətdədir. Çünki virtual mühitin özünün ünsiyyət qaydaları var. Baxmayaraq ki, virtual mühit, sosial şəbəkələr yazmaq əsasındadır. Yəni, virtual mühit bu dili klaviatura vasitəsilə yazılan dil olsa da, o yazılı dil yox, şifahi dilin prototipi əsasında olur. İnternet mühitindəki yazılar, ünsiyyət, kommunikasiya daha çox şifahi ünsiyyət, danışmaqdır, yazmaq deyil. Ona görə də internet mühitində ortaya çıxan dil söhbət rəsmi sənədlərdən, söhbət hansısa monoqrafiyalardan, kitablardan getmir. Sosial şəbəkələrdə istifadə olunan kommunikasiya dilindən gedir. Ona görə də internet mühitinin bu, xüsusən də Web 2.0, yəni sosial şəbəkələrin, Facebook'un, Instagram'ın, Twitter'in, YouTube'un və s. bu kimi şəbəkələrin ortaya çıxmağı dilə ciddi təhlükələri də özü ilə gətirir. Bu bir imkandır, bu bir fürsətdir. İnformasiyanın çox sürətlə, çox geniş tirajda yayılması üçün ifrat kanallara malik olan bir platformadır. Amma eyni zamanda həm də özündə kifayət qədər təhlükələri də gətirən bir durum, bir vəziyyətdir. Ona görə də bugün Azərbaycan dilinin saflığının qorunması ilə bağlı, Azərbaycan ədəbi dilinin normalarına riayət olunması ilə bağlı çağırışlar olduqca vacibdir, aktualdır və heç də hər hansı bir belə kampaniya kimi, hansısa bir belə bir çağırış kimi də doğru deyil buna yanaşmaq. Çünki mən görürəm mətbuatda mövzu çox o qədər belə bu ifadədən istifadə edirəm. Dəbət çevrilib ki, bu sahədə tədqiqatı olan da, olmayan da, haqqı çatan da, çatmayan da hamı nəsə demək istəyir və İlçin müəllimin sözü təkrar eləmək istəyirəm və burada da elə təkliflər ortaya çıxır ki, o təkliflər də bəzən heç yerində olmur. Bu mənada
Xüsusən burada indi Elçin müəllim girişində qeyd elədi. Xüsusən burada bir neçə mən indi bu belə tədbirə hazırlaşanda özüm üçün bəzi qeydlər formalaşdırdım ki, hansı məqamlarda biz bu dilin saflığına təhlükələri görürük. Bəli, tamamilə doğrudur. Birincisi bu təhsil mühitində, çünki biz yetişirik təhsil mühitində, amma təhsil mühitinə qədər ki bir ailə mühiti də var. Yəni bu ailə mühitində formalaşanda biz nə dərəcədə ailə daxilində Azərbaycan dilində danışırıq və yaxud Azərbaycan dilinin qayda və normalarına riayət edirik. Ən azı şifahi normalarına. Yəni təbii ki biz ailə daxilində hər hansı bir yazılı nitq formasında və yaxud ədəbi dilə tam riayət etməklə danışmalı deyil. Şifahi kommunikasiyanın öz tələbləri var. Amma Azərbaycan dilindən nə qədər istifadə edirik, nə qədər o Azərbaycan dilinin içərisində varvarizmlər, nə qədər oradakı müəyyən məişətdən irəli gələn məişət ifadələri öz əksini tapır. Yəni təhsilə qədərki mərhələnin hələ bir problemi ailə mühitindən başlayır. Ailələr bu məsələdə dilin qorunması və yaxud Azərbaycan dilinə nə dərəcədə sahibik bu sualı verib özü o bir vətəndaş qayğısını. Çünki çağırışlarda cənab prezident həmişə onu vurğulayır ki, bu hər bir vətəndaşın borcudur. Yəni buna riayət eləmək, tədqiqat aparmaq yox, ona riayət eləmək. İkincisi təhsil prosesi, Elçin müəllim qeyd elədi, təkcə dərsliklərin keyfiyyəti və müəlliflərin bu məsələyə nə qədər ciddi yanaşıb yanaşmama məsələsindən daha çox mən bu məqamı aktuallaşdırmaq istəyirəm ki, yazılan dərsliklər bu gün dünyada beynəlxalq aləmdə, tutaq ki, ingilis dilinin tədrisi və yaxud digər dillərin tədrisi metodikası ilə nə qədər uyğun gəlir. Yəni biz Azərbaycan dilini, Azərbaycan ədəbi dilini orta məktəbdə və universitetdə tədris edərkən o metodika, bugünkü pedaqoji metodikaya nə dərəcədə riayət edirik? Bu standartları bilirikmi, bilmirikmi? Bu gün dilin daha yaxşı mənimsənilməsi üçün tutaq ki, dildə hər hansı bir nümunələrin seçilməsi üçün bayaq tərcümə məsələsi deyilir, tərcümə məsələlərinə, tərcümə faktları nə dərəcədə uğurludur, uğursuzdur və yaxud ədəbi dil bilirik ki, yazıçıların, şairlərin yaradıcılığında dil məsələsi xüsusən də lirik yaradıcılıqda dildə cümlənin sintaksi çox fərqlidir. Bəzən o sintaktik quruluş ədəbi dilin mənimsənilməsi üçün yaxşı fakt kimi görünər, emosional olaraq çox gözəl onun içərisində informasiya ola bilər. Amma sintaktik quruluş olaraq o nümunə nə dərəcədə Azərbaycan ədəbi dilinin qaydalarına uyğundur, uyğun deyil. Bu bəlkə bir fərdi nitqdir, bəlkə bir fərdi üslubdur. Bu nümunələrin seçilməsinə də diqqət yetirmək lazımdır. Yəni söhbət ondan gedir ki, müəllif orta məktəbdə və universitetdə tədris olunan dilin tədrisi ilə bağlı materialların metodoloji olaraq bir pedaqoji rakursdan öyrədilməsi ilə bağlı məsələlərə də yenidən baxılması çox aktualdır, vacibdir. Bugün orta məktəbdə ədəbiyyat fənninin tədrisi ilə bağlı, dərs saatları ilə bağlı və ədəbiyyat fənninin o kontentindəki o seçilən nümunələrin izahatı ilə bağlı. Bu yaxınlarda bir 8-ci sinif ədəbiyyat dərsində Aşıq Ələsgərin Dağlar qoşması ilə bağlı bahar fəsli yaz ayları gələndə bax bu qoşma ilə bağlı elə o dərsi öyrənən vaxtı mənə sual verdilər. Mən uşaqdan üzr istəyirəm, soruşuram. Ümumiyyətlə orada bir o sözlərin yoxsulu, ərbabı, şahı, gədanı, ərbab nədir? Ümumiyyətlə bu ifadələr nə məna kəsbi? Yığnaq var orada. Məclis əvəzinə yığnaq sözünü istifadə edib Ələsgər. O nə? Ümumiyyətlə nə orada lüğət yoxdur, nə orada onların izahatı yoxdur və belə bir şeir əlbəttə dəyərlidir. Aşıq Ələsgərin gözəl şeirlərindən biridir. Amma onun ən azı bir izahatı, bir lüğəti verilsəydi bəlkə daha yaxşı olardı. Və ayrılan dərs saatları da bu cür mənimsənilmə üçün kifayət etmir. Hal-hazırda səmimi danışsaq, orta məktəbdə təhsil alan uşaqların, nəinki orta məktəbdə, mən özüm də universitetdə dərs deyirəm, uşaqların, tələbələrin, şagirdlərin dayanmadan 5-10 dəqiqə rabitəli şəkildə özünü ifadə eləmək imkanları nə dərəcədir? Nə dərəcədə buna mükəmməl sahib olublar?
bədii ədəbiyyat oxunmur və bədii ədəbiyyat oxunmadığına görə də dilə yiyələnmək, dili mənimsəmək, dili özünü ifadə eləməkdə çox ciddi problemlər var. Sanki indi yetişən nəsil bu lal sözünü istifadə eləmək istəmirəm, amma çox qəribədir. Əllə, qolla, qırıq-qırıq ifadələrlə danışırlar. Mən özüm də şahidiyəm, çox-çox üzr istəyirəm. Özüm də mənim öz ailəmdə də yetişən övlad o vəziyyətdədir. O da Azərbaycan dilini o şəkildə ifadə eləmək, yəni problemlərimiz bax burdadır. Bu məqamları biz o zərurətdən ortaya çıxır ki, Azərbaycan dilinin saflığının qorunması bu təhlükə qarşısındadır. Və təbii ki, bugünkü yenə də o məsələyə qayıtmaq istəyirəm ki, bugünkü ünsiyyət vasitələri, burada çox ciddi məqamlardan biri odur ki, bugünkü ünsiyyət kanalları daha çox virtual ünsiyyət kanalları üzərində qurulduğuna görə özünü ifadənin bizdən asılı olmayan, müəyyən bir texnoloji alqoritmlərə tabe olan forması var. Məsələn, biz Instagram dilində danışırıq, biz Facebook dilində danışırıq, biz Twitter dilində danışırıq. Yəni o kanallar ki var, Instagramda özünü ifadə etmək, orada yaranan məhdudiyyətlər mənim indi bax burada özümü bu şəkildə ifadə eləməyimə imkan vermir. Onun öz tələbi var. Neçə işarədən istifadə etmək olar? Hansı formada istifadə etmək olar? Deməli, biz istəsək də, istəməsək də hal-hazırda sosial şəbəkələr bizim danışmağımız üçün seçilən, verilən kanallar, təkliflər və böyük hissəsi də yetişən nəsil o kanallardan istifadə edir. Onların əksəriyyəti, ümumiyyətlə bu sistem özü müəyyən bir alqoritmlərə tabedir. Biz həm onun dil, lingvistik tələblərini yerinə yetiririk, həm onun mənəvi, mədəni tələblərini yerinə yetiririk. Məsələn, sən tutaq ki, Facebookda, Instagramda nəsə bir paylaşım eləyəndə, o hansı sosial şəbəkədəsənsə, o şəbəkənin kulturasına, o şəbəkənin mədəni səviyyəsinə uyğunlaşmaq zərurəti içərisində. İstəsən də, istəməsən də. Tutaq ki, bugün TikTok şəbəkəsi ilə bağlı çox bayağı orada Azərbaycan dilli kontentdə, Azərbaycan dilli segmentdə çox bayağı kontentlər paylaşılır. Bu ona görə deyil ki, TikTok özü o vəziyyətdədir. Biz TikToku o vəziyyətə qoymuşuq. Mən Məhdi müəllimin kitabın müzakirəsində, Bodenştetlə bağlı müzakirəsində Məhdi müəllim belə bir istifadə elədi və kitabın əvvəlində də anotasiyada bir şey qeyd eləmişdi ki, kitabdakı Alman dilindən olan materiallar rəqəmsal texnologiya vasitəsilə Azərbaycan dilinə tərcümə olunub. Əlbəttə ki, indi orada Alman dilində və digər dillərdə olan materiallar var. Amma məsələ burasındadır ki, hətta o süni intellektin özündə belə Azərbaycan dilinə tərcümə ilə bağlı, ingilis dilinə, tutaq ki, ingilisdən rusa, ingilisdən türkçə türkcəsinə tərcümədə Azərbaycan dilinin keyfiyyəti çox aşağıdır. Hal-hazırda təbii intellektə əsaslanan Azərbaycan dilinin internetdəki, rəqəmsal dünyadakı potensial, intellektual imkanları həm də o Azərbaycan dilinin rəqəmsal dünyadakı süni intellektin intellektual imkanları ilə korelyasiya olunur. Yəni, bu münasibətlər düz mütənasibdir. Təbii Azərbaycan intellektual dili orada nə qədər təmsil olunacaqsa, o qədər də süni intellektin dilində öz əksini tapacaq. Ona görə də Azərbaycan dilinə tərcümə olunan əsərlərdə, elmi əsərlərdə də, digər məzmunlu əsərlərdə də çox ciddi yanlışlar var. Və təəssüflər olsun ki, bugün bu süni intellekt də bir dəbə çevrilib və bizim həmkarlarımız, alim həmkarlarımız belə çox bundan kör-körənə şəkildə istifadə edirlər. Məsələn, tutaq ki, mövzudur, Azərbaycan dilinin saflığı, bir dənə sual verirsən, sifariş verirsən, o da o sifariş əsasında sənə məqalə hazırlayır və sən də o məqaləni aparıb çap eləyirsən. Bilmirik ki, məsələn, bizim belə praktikada rast gəldiyimiz hallar, süni intellekt, tutaq ki, məsələn, biz Qarabağ folkloru ilə bağlı tədbir keçiririk, adam Qarabağ folkloru ilə bağlı sifariş verir süni intellektə, süni intellekt Qarabağ folkloru ilə bağlı materialları analiz edir, özü də Qarabağ folklor nümunələri yaradır. Biz fərqində deyilik ki, bu süni intellekt özü bayatı yaradır, özü qoşma yaradır. Sonra həmin mətni analiz elində məlum olur ki, Qarabağ folkloru cildlərinin internetdə olan, olmayan heç birində belə bir bayatı yoxdur. Buna süni intellektin halüsinasiyaları deyirlər. Təəssüflər olsun ki, bu insana məxsus olan halüsinativ hallar, gözə görünmələr
süni intellektin özündə də rast gəlinir. Mən biraz çox danışdım, amma belə ürəyimizi yandıran məsələlərdir. Belə bizi belə daxilən narahat edən məsələlərdir. Ona görə istədim ki, belə bir mötəbər auditoriyada, bax burada həm müəllimlər, həm tələbələrin iştirak elədiyi belə bir auditoriyada həm də bu fikirlərimizi ifadə eləyək. Təbii ki, elm və təhsilin vəhdətində tədqiqatçılar, fundamental tədqiqatla məşğul olanlar, tədris prosesində olan, pedaqoji fəaliyyətlə məşğul olanların birgəliyi, birgə fəaliyyəti, inteqrasiyası sayəsində biz bu problemləri daha yaxşı aradan qaldıra bilərik. Əlbəttə ki, bir tədbirlə, bir neçə məqalə ilə bu proses başa çatan deyil və bu proses əbədi bir prosesdir. Azərbaycan dili, Azərbaycan xalqı nə qədər varsa, Azərbaycan dilinin qorunması da, yaşadılması da bu prosesin fərqində olmalıyıq, onu yaşatmalıyıq. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun. Çox istərdim ki, Folklor Studiyasının hazırladığı ana dilimiz milli varlığımızdır video çarxı göstərilsin. Ana dilimiz ruhunu Qobustanın qayalarından, əzəmətini odlar diyarından, kökünü ulu soylarımızdan götürdü. Min illər milli folklorumuzda özünü yaşadan ana dilimiz Şah İsmail Xətainin zamanında dövlət dili statusuna yüksəldi. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti hökumətinin ilk qərarlarından biri Azərbaycan dilini dövlət dili elan etməsi oldu. Bütün sahələrdə, o cümlədən təhsildə, orduda, qanunvericilikdə ana dilinin tətbiq edilməsinə başlanıldı. Bugün dövlət dilimiz olan Azərbaycan dilinin hər tərəfli inkişafı, dünyanın ən mötəbər tribunalarından səslənməsi ümumi milli lider Heydər Əliyevin adı ilə bağlıdır. Bir, bizim üçün tarixi amil var, Azərbaycançılıq. Özümüzün adımız var, Azərbaycan. Özümüzün dilimiz var, Azərbaycan dili. Və çox da gözəl dilimiz var. Çox zəngin dilimiz var. Çox belə ləzzətli dilimiz var. Mənim üçün Azərbaycan dili hər şeydən əzizdir. Millətin milliliyini saxlayan onun dilidir. Ana. Ana dilim. Dil açanda ilk dəfə ana söyləyirik biz. Ana dili adlanır bizim ilk dərsliyimiz. İlk mahnımız Laylanı anamız öz südüyle içirir ruhumuza bu dildə gilə-gilə. Bu dil bizim ruhumuz, eşkimiz, canımızdır. Bu dil bir-birimizə əhdi peymanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə miras verdiyi qiymətli xəzinədir. Onu gözlərimiz tək qoruyub, nəsillərə biz də hədiyyə verək. Bizim uca dağların sonsuz əzəmətindən, yatağına sığmayan çayların hiddətindən, bu torpaqdan, bu yerdən, elin bağrından qopan yanıqlı nəğmələrdən, güllərin rənglərindən, çiçəklərin iyindən, mil düzünün, Muğanın sonsuz genişliyindən, ağ saçlı babaların əqlindən, kəmalından, düşmən üstünə cuman o qıratın nalından, qopan səsdən yarandın. Sən xalqımın aldığı ilk nəfəsdən yarandın. Yəni biz xalq kimi, millət kimi öz dilimizi qorumasaq, onda yavaş-yavaş bizim milli kimliyimiz də sarsıla bilər. Əminəm ki, mənim sözlərim hər kəsə çatacaq və özüm də daim bu məsələ ilə bağlı məşğul olacağım, izləyəcəm, lazımı tədbirlər görəcəm və Azərbaycan alimlərindən də bu məsələyə də öz münasibətini və dəstəyini göstərmək çağırışını
edirəm. Dünənimizin, bugünümüzün və xoşbəxt sabahımızın əsasında Azərbaycan dili dayanır. Azərbaycan dilimiz bizi bir xalq və millət kimi həmişə qoruyub. Bu video çarxa görə Hikmət müəllim sizə çox dərin minnətdarlığımızı bildiririk. Doğrudan çox əla hazırlanmış bir film idi. İndi məruzələrə keçirik. Elə baxıram, burada birinci deyəsən mənim öz adımı yazmısınız. Yəni birinci məruzə Azərbaycan ədəbi dili normaları və nitq mədəniyyəti. Tofiq Hacıyev, yəni mən. Bu giriş sözü söyləyən Elçin müəllim və Hikmət müəllim demək olar ki, dillə bağlı əsas fikirləri burada canlandırdılar və onların giriş sözü təxminən giriş deyil idi, elə məruzə idi təxminən belə müəyyənləşdirmək olar. Amma hər halda indi müxtəlif sahələrdə dilimizin vəziyyəti, dildən istifadə məsələsi çox geniş bir mövzudur. Bu barədə təbii ki, bizim çıxışlarda da görəcəyik, məruzələrdə də görəcəyik, müxtəlif sahələrdə müxtəlif yoldaşlarımız məruzələr eləyəcəklər. Mən hər şeydən əvvəl xatırlatma deyil, hər halda hamımız bildiyimiz bir şeylər mən demək istəyirəm. Bayaq Prezident Heydər Əliyevin dilində belə bir ifadə işlədildi ki, yəni səhv eləmirəmsə İlham Əliyevin deyəsən ki, dilimiz bizi yaşatdı və bir-iki cümlə sonra dedi ki, biz dilimizi yaşatdıq, biz dilimizi qoruduq. Deməli, dillə xalq doğrudan da bir-birindən bağlı, biri digərini yaşadan fenomenlərdir. Azərbaycan dili qədim bir dildir, Türk dilləri ailəsinə məxsus qədim dildir və bu qədim dil həm də çox möhkəm normalara tabi olan, yəni fonetik, leksik, qrammatik normaları olan bir dildir. Əgər bu normalar gözlənilməsəydi, bu dil yaşamazdı indiyə qədər. Bəzən deyirlər ki, qloballaşma dövründə xalqın dilə münasibətin nəticəsində bu dil ölə bilər. Xeyr, bu dil heç vaxt ölməyəcək. Ona görə ki, bu dil böyük bir xalqın dilidir, bir. İkincisi düzdür, bizim xalqımızda biraz qayğısızlıq, sayğısızlıq var. İstəyir vətən torpağına olduğu, dilimizdə də var belə. Amma bütünlükdə xalqımız dilimizi sevir və yaşadır. Xalqımız dilimizi bilir, onun incəliklərini bilir və onu yaşadır. Və təbii, dilimiz də bizi yaşadır. Çünki dil millətin ruhudur. O Humboldt'un sözü kimi desək. Yəni, insanlar bu dildə düşünür, bu dildə danışır, bu dildə fikirlərini ötürür, ünsiyyət qurur və s. Azərbaycan dili bu mənada zəngin dillər içərisində hesab oluna bilər. Düzdür, mən demirəm Azərbaycan dili ingilis dili səviyyəsində çox böyük zənginliyə malikdir. Rus dilində bəzən tərcümələrdə biz bu çətinlikləri görürük. Bunun da səbəbi var. Səbəbi yenə özümüzdədir. Ona görə ki, biz özümüz də görürük ki, dilimizin zənginləşməsi üçün lazımi qurumlar iş görmür, açığın. Mən bir dəfə televiziyada çıxış eləyəndə dedilər, səbəb nədir dilimizin vəziyyəti? Dedim, odur ki, bu qurumlar var, amma o qurumlar işləmir. Düzdür, məni qoymadılar o çıxışda onu deyim. Amma hər halda fakt odur ki, bir var qurum olmaya, xalq özü yaşadacaq bu dili. Bir də var, dil qurumu var, amma heç bir iş görmür. Bu, təbii ki, dilə mənfi inkişafına mənfi təsir göstərən faktlardandır. Dili yaşatmaq üçün təbii ki, bayaqları yoldaşlar dedilər, ailə mühiti, məktəb mühiti çox böyük rol oynayır. Keçən il məndən Azərtacdan bir yoldaş dedi, Azərtac məsələsini. Azərtacdan bir xanım qız zəng elədi, dedi, sizin tələbəniz olmuşam və xahiş eləmişəm, mən də vermirəm. 2-3 ildir ki, ümumiyyətlə müsahibə vermirəm, o orfoqrafiya məsələsindən sonra. Dedi ki, heç olmasa sualı dinləyin. Dedi ki, bəs Nazir dünən dedi ki, bizim gənclərimiz Azərbaycan dilini bilmirlər. Dedim, hə, onu da saxla, əgər dediklərimi hamısını yazacaqsansa, deyim, bu işlərin ən böyük günahkarı elə nazirin özüdür. Niyə? Uşaq bağçaya gedir, bağçada o ana dilinin ibtidai şəklini öyrənməlidir. Ondan sonra orta məktəbə gedir, orta məktəbdə artıq bu ana dilini tam mənimsəməlidir. Yəni, oxuduğu əsərlərdən və s.
və ondan sonra da ali məktəbə gəlir. Yəni bunların üçünə də rəhbərlik edən kimdir? Təbii ki, nazir. Nazirliyə tabe olan bu qurumlar bizim evladlarımızın, insanlarımızın, gənclərimizin dili mənimsəməsinə birbaşa məhsuldur. Yadıma gəlir, biz Hikmət müəllim, orta məktəbdə hər birinci gün ya bazar günü bu qalınlığında kitablar daşıyırdıq və romanlar, əsərlər, yəni şeirlər, poemalar və s. və bir həftənin ərzində onları oxuyub qutarıb qaytarırdıq. Təbii, bu da dilin inkişafına, kitab dilin inkişafına bir nömrəli təsir göstərən vasitələrdəndir. İkinci məsələ qəbul məsələsidir, test məsələsidir. Bu test çox yaxşıdır, təsir göstərib insanların ali məktəbə daxil olmasına, yaxşı mənada, amma əzbərçilik öyrədib. Yəni, bizim indiki gənclərimiz adi 2-3 rabitəli cümlələr bir-birinə qurur, rabitəli nitq qura bilmirlər. Bunun səbəblərindən biri ancaq testə hazırlaşmaqdır. Əsər oxumaq, əsər danışmaq yox, orta məktəbdə də müəllimlərimiz heç tələb eləmirlər. İndi mən bir məsələyə, bir yaralı məsələyə də toxunmaq istəyirəm. Yuxarı səviyyədə dilimizə münasibət. Siz təsəvvürcə gətirin ki, SSR kimi bir imperiyanın dövründə qəbulda Azərbaycan dili bütün fakültələrdə var idi. Amma bilirsiniz, neçə il bundan əvvəl başqa fakültələrdən qəbul, ana dili qəbulu yığışdırıldı, ancaq filologiyada qaldı, buraxılışda ancaq verirlər. Bu, Heydər Əliyevin də bu barədə fikri var, İlham Əliyevin də fikri var, sonra 5-ci yad haqqında 5-ci maddədə də bu məsələ qoyulub ki, bəli, qəbul bütün fakültələrdə, bütün məktəblərdə olmalıdır, amma yığışıldı. Bunu qarşısını ala bilmədik. Mənim Məlikə xanımla da çox böyük mübahisələrim oldu o zaman. Və yaxud da ki, Elçin müəllim bilir, 20-ci ildə bizdə pandemiya dövründə bu proqram qəbul edildi. 152 saatlıq Azərbaycan dili endirildi 64 saata. Yəni 90 yazıldı, amma 90'ın 26 saatı multikulturalizm və bir də mülki müdafiə idi. O da ixtisasın içində getmişdi, amma 64 saat qaldı. Yəni bu təbii ki, yuxarı səviyyədə ana dilinin tədrisini... Kredit. Yəni bu yuxarı səviyyədə dilimizə göstərilən bu münasibətdir. Prezidentlər, istəyir Heydər Əliyev, Allah rəhmət eləsin, qəni, istər İlham Əliyev dəfələrlə bu məsələləri qaldırır, Azərbaycan dili məsələsini qaldırır, Azərbaycan dilinin saflığı. Əslində biz bugün saflıq deyirik. O saflıq bəlkə də çox gözəl səslənir, amma dilin qorunması da əslində. Yəni, dilin qorunmasını biz saflıq adı ilə təqdim edirik. Düzdür, dil saflığı getsə, dilin özü də yavaş-yavaş aradan getməlidir. Bugün bizim nəsil, gənc nəsil Azərbaycan dilini demək olar ki, nə normativ şəkildə bilir, adicə 1-2% lüğət tərkibi var, qurtardı. Onunla da Azərbaycan dilini bildiyi hesab olunur. Amma digər tərəfdən Azərbaycan dilinə olan bu münasibət və yaxud da Rus və İngilis dilinə olan münasibət hardan qaynaqlanır? Oradan qaynaqlanır ki, qutarandan sonra, ali məktəbdə bitirəndən sonra Rusca, Azərbaycanca bilmirlərsə onların hər hansı bir işə düzəlməsində bir problemlər yaranır. Bunun özü də bu məsələdə təsirini göstərir. Nəsə, bu barədə çox danışmaq olar və danışırlar da, deyirlər də. Mən istəyirəm bu çivdə olan negativ hallar barəsində danışım. Aydın məsələdir ki, televiziyadır, radiodur, bütün evlərdə var. Yəni, çağırılmamış qonaq deyirlər buna. Sözsüz ki, hamı televiziya kanallarında verilişlərə, müxtəlif verilişlərə baxır. Bəzən bizdə televiziya verilişlərinin özləri normal, tərbiyə edici xarakter daşımır. Şoular üstünlük təşkil edir. Şoularda da bilirsiniz. Yəni, orada necə gəldi danışırlar, Azərbaycan dilinin normativlərinə riayət edilmir və s. Bu bir məsələ. Amma məni ən çox maraqlandıran məsələ xəbərlərin aparıcılarıdır, digər aparıcılar. Bunlar düzdür. Təmiz danışan, rabitəli danışan, dilimizin normalarını gözləyən aparıcılarımız da var. Məsələn, deyək ki, AzTV-də tutaq ki, bu qaydalara daha çox riayət olunur. Amma digərlərində istəyir orfoqrafi, istəyir orfoepik, istəyir leksik, istəyir qrammatik normaların pozulması demək olar ki, bir sistemli hal alıb. Bu yaxınlarda o Mətbuat Şurasının iclası keçirildi. Orada demək olar ki, məlum danışanlar hamısı
Elə bu məsələyə toxundular ki, bu mətbuatda, xüsusən də televiziya, radioda dilimizin saflığı nə dərəcədə qorunur. Əslində isə hamı bir növ o məsələyə toxundu ki, bu əksinə korlanır. Televiziyaya xalq necə baxır? Televiziya özünün doğması kimi baxır. İkinci tərəfdən bu gənc nəsil və hətta yaşlı nəsil olsun belə. Televiziyaya baxanda elə bilir ki, televiziyada söylənilənlər elə normativ fikirlərdir, normativ dil qanunlarıdır. Ona görə də onlar kimi danışmağa, onlar səviyyəsində dildən istifadə etməyə çalışırlar. Təbii ki, bu belə olmalıdır qanunla, amma bizim aparıcılarının çoxu demək olar ki, normal şəkildə Azərbaycan dili, ədəbi dilində danışma qabiliyyətinə malik deyil. Bunun səbəblərindən biri mən deyərdim ki, o bəzi aparıcılar çox sürətlə danışır. Bu televiziya, radio, ümumiyyətlə publisistika belə bir şeydir ki, bu bütün xalq üçündür. Yəni bu ən anlaşıqlı, ən kütləvi dili olmalıdır bunun. Və bunu bütün xalq dinləyərək anlamalıdır. Amma bu sürətlə danışan bir aparıcı deyək, ya iştirak edən deyək, sürətlə danışırsa, onun cümləsini başa düşmək olmur ki, bu nə deyir? Mən daim özüm izləyirəm bu verilişlər. Daha doğrusu xəbərlər verilişini mən elə toxunuram, elə o birilərlə işim yoxdur. O birilərində hətta elə sözlərdən, ifadələrdən istifadə olunur ki, cümlənin başı yox, əri yox. Qloballaşma dövründə sözsüz ki, təsir olacaq. Bütün dünya dillərinə olduğu kimi Azərbaycan dilinə də olur. Yəni, başqa vaxtlarda, əvvəlki zamanlarda az təsir var etsə, müasir dövrdə bu təsir daha çoxdur. Ən pis odur ki, o təsirə biz sevinə-sevinə gedirik. Təsəvvür edirsiniz. Biz ana dilinin, belə deyək ki, gücünü, qüdrətini, zənginliyini özümüz dərkiləyə bilmirik. O, hətta Manqurt deyəndə Əsrə Bərabər Gün əsərində Çingiz Aytmatov. O Manqurtla bağlı, Manqurt da aydındır da, ancaq ona kim göstəriş verir, ona həyata keçirir. Hətta anasını öldürür. Birisi də axırda anasını öldürür. Amma o Manqurt ana layla deyəndə Manqurtun gözlərindən yaş axır. Təsəvvürə götürün. Bu ana dilinin təsiri bu dərəcədə Manqurta təsir edir, amma bizim Manqurtlara təsir eləmir. Çünki bunlar sonradan yaranan manqurtlardır. Çox sağ olun, minnətdarım. Növbəti məruzə qloballaşma şəraitində ədəbi dil və akademik yazı. Allahverdi Xəlil. Hörmətli Tofiq müəllim, hörmətli Hikmət müəllim, hörmətli Elçin müəllim, hörmətli həmkarlar. Demək, ana dili günü ərəfəsində toplaşmışıq, əlamətdar hadisədir və bu cür əlamətdar günlərin bir özəl xüsusiyyəti var ki, onun məzmunundakı məsələ diqqətə gəlir. İndi bugün ana dili günü ərəfəsində də biz bu toplaşmışıq və burada da ana dili diqqət mərkəzinə gəlir və gəlməlidir, təbiidir. Çünki ana dilinin də bir günü var, mütləq olmalıdır və ana dilinin də buradakı çıxışlardan da göründüyü kimi problemləri həddindən artıq çoxdur. Müasir şəraitdə, qloballaşma şəraitində də daha da çoxdur. Daha da çoxdur və çoxala da gedir. Ona görə bu cür fürsətlərdən istifadə edərək biz nə etməliyik? Bu problemləri müzakirə eləməliyik, elmi şəkildə buna bir baxış olmalıdır və bunun həlli yollarını və yaxud da biz bu şəraitdə necə davranmalıyıq, onların yolunu bilməliyik və özümüz üçün bir yol xəritəsi müəyyənləşdirməliyik ki, biz dünyanın ingilis dili deyilik, biz məsələn dünyanın elə bir o əsas əhatə dairəsinə görə çox geniş yayılan dillərindən deyilik və hər nə qədər də biz öz dilimizin zənginliyinə, qədimliyinə əmin olsaq da bilməliyik ki, bax bu doğrudan da qloballaşmada eyni zamanda qlobal dil faktoru da var və qlobal dil gəlir üzərimizə və biz öz milli dilimizi bu şəraitdə necə qorumalıyıq, onun saflığını necə qorumalıyıq və yaxud da necə ayaqlaşmalıyıq dünyanın daha geniş əhatədə işlənən qlobal dilləri ilə. Və o mənada bizim qarşımızda bu cür problemlər dayanır və biz bunlara cavab axtarmaq məcburiyyətindəyik. Mən də belə bir bununla bağlı düşüncələrim var. Əlbəttə istədim ki, bu sahənin bir tərəfinə baxım, bir tərəfinə, hər tərəfinə yox, akademik tərəfinə, yəni biz eyni zamanda ana dilimiz, ədəbi dilimiz və ədəbi dilimizdən sonra da bunun içində işlətdiyimiz sahələr var və bunlardan biri də bizim
elmi dilimizdir. Ölkə prezidentinin səsləndirdiyi çağırış hamımızın qarşısında dilə münasibətdə müəyyən vəzifələr qoyur. Yəni bu bütövlükdə cəmiyyətə çağırışdır və hamıdan da cəmiyyətin digər üzvlərindən fərqli olaraq da ilk növbədə mütəxəssislər üçün çağırışdır. Birbaşa dillə bağlı olan insanlar, o cümlədən filoloqlar, filologiya sahəsi ilə məşğul olanlar, dilin tədrisi ilə məşğul olanlar üçün bu çağırış çox xüsusilə əhəmiyyətlidir. Yəni bir başlanğıcdır, bir siqnaldır ki, siz bu işlərlə başlayın və bu işləri başlayarkən mən də sizi dəstəkləyirəm, yəni dövlət dəstəyini ifadə edirəm, mütəxəssislər işə başlayın deməkdir. Yəni belə bir başlanğıc üçün bir start verilibdir ki, başlayın. Yəni bu başlamaq necə ola bilər? Burada layihələr təqdim oluna bilər, burada görüləcək işlərin proqramı hazırlana bilər. Biz nə edə bilərik ki, dilimizin inkişafına öz töhfələrimizi verə bilək. Eyni zamanda əlbəttə ki, demək ədəbi dilin demək ədəbi dilin inkişafına mütləq mütəxəssislər öz töhfələrini verməlidirlər. Yəni nə ilə verməlidirlər? Tədqiqatları ilə, araşdırmaları ilə o yolları müəyyənləşdirib ortaya qoymaqla və biz nə etməliyik? Bu məsələ budur. Təbii ki, dil demək bizim milli kimliyimizin ifadəsidir, dil bizim milli varlığımızdır, hətta bundan da böyükdür, bundan da daha çoxdur, milli yaddaşdır. Dilin yaddaşı bizim elə milli varlığımızdır, milli yaddaşımızdır. Yəni bu çox vacib məsələlərdir bunlar. Kimlik məsələsi də önəmlidir, kimliyin qorunması da önəmlidir. Biz öz Azərbaycanlı olaraq ya Türk xalqlarından biri olaraq biz öz dilimizi bax bu cür qorumaq, milli kimliyimizi qorumaq, milli varlığımızı qorumaq, milli mədəniyyətimizi qorumalıyıq və ədəbi dilimizi inkişaf elətdirməliyik. Ədəbi dilimiz var, tarixi var, lüğəti var, qrammatikası var. Demək, normal şəkildə elmi fikri ifadə edə bilirik biz bu dillə və demək, dünyanın daha demək, geniş əhatəli dilləri ilə ayaqlaşa bilirik və bunu tərcümələrdə görürük ki, ayaqlaşa bilirik həqiqətən də. Amma bunlar kifayət deyil. Bunlar kifayət deyil. Ədəbi dilimizə qayğını artırmaq lazımdır. Ədəbi dilimizlə bağlı məsələlərin həllinə demək, ciddi yanaşmaq lazımdır. Mən belə düşünürəm. Burada biz nə etməliyik və problemlər nədən ibarətdir? Akademik ədəbi dil sahəsində, yəni elmi ədəbi dildə mən üslub demirəm, üslub da ayrı problemdir. Birbaşa elmi dil. Yəni necə ki biz bədii dil deyirik, bir də elmi dil deyirik. Yəni bədii üslub ayrı bir məsələdir, elmi üslub da, üslubları başqa bir problemdir. Amma elmi dil və yaxud da dilin elmiliyi məsələsi də ortaya qoyulmalıdır ki, bax biz Azərbaycan elmi dilini necə inkişaf elətdirək və bu qloballaşma şəraitində bizim qarşımıza duran vəzifələr. Burada əlbəttə ki, nə çıxır ortaya? Söz, birinci növbədə söz, termin və anlayış. Bizim üzərimizə çoxlu sözlər gəlir, terminlər gəlir anlayışsız. Anlayışsız və bunların bizim şuurumuzda, düşüncəmizdə, dil yaddaşımızda yuvası yoxdur, yeri yoxdur. Bunları biz süni şəkildə yadda saxlamalıyıq, saxlamaq məcburiyyətindəyik. Çünki öz yaradıcılığımız deyil, özümüzün dilimizin təbii olaraq istehsal elədiyi, yaratdığı sözlər deyil bunlar. Ona görə bu bizə əlavə bir yük kimi gəlir və bunlarla biz necə davranmalıyıq və bu davranış qaydalarını biz bilməliyik ki, gələn qloballaşmanın gətirdiyi yeni anlayışlar bizim də anlayışımıza çevrilə bilsinlər. Yəni, bunun da bir mexanizmi olmalıdır, qanun uyğunluğu olmalıdır. Bu qanun uyğunluqları hardan tapmalıyıq? Əlbəttə ki, dilçi mütəxəssislər bunu axtarıb tapmalıdırlar və biz bu qanuna uyğunluqlar üzrə hərəkət eləməliyik və bu cür biz elmi dilimizi demək qorumalıyıq. Burada demək bir məsələ də terminologiya məsələsidir. Bu ciddi problemdir terminologiya. Terminologiyada məsələn biz sabit terminologiya, qeyri-sabit terminologiya, yeni gələn terminologiya, hər kəsin bir şəkildə işlətdiyi termin. Yəni bu tamamilə bir xaotik bir vəziyyət yaradır. Terminləri məsələn
hər kəs öz istədiyi şəkildə işlədə bilərmi? Əlbəttə ki, yox. Bu cürdə olmaz. Yəni, bu ədəbi dil normasına tabi etdirilməlidir, vahid bir şəkildə olmalıdır və bütün elm adamları da bunu eyni şəkildə işlətmək məcburiyyətindədirlər. Ona görə terminologiya ilə bağlı problemlər həddindən artıq çoxdur və bu ayrıca bir demək işdir, ayrıca bir problemdir və bununla da ciddi şəkildə məşğul olmağa ehtiyac var. Çünki bizim indiyə qədər mövcud olan terminologiyamız var. Bir də indi yeni dövrün terminologiyası var. Dünya sürətlə qloballaşır, rəqəmsallaşır, müasirləşir və bunların hər biri bir kateqoriya deməkdir. Hər biri bir mədəniyyət kateqoriyasıdır. Hər birinin dilə öz təsirləri var. Eyni bir proses deyil. Hər biri ayrı-ayrılıqda öyrənilməlidir və hər birinin təsirlərinə qarşı da bizim öz münasibətimiz formalaşmalıdır. Yəni, biz bilməliyik ki, müasirləşmə ilə necə işləməliyik, elmi texniki inkişafın sürətini necə öz dilimizdə əks etdirməliyik, rəqəmsallaşmanın gətirdiyi külli miqdarda anlayışları biz necə qavramalıyıq və bunların hamısının həlli yollarını tapmalıyıq. Bu məsələlərdən biri. Akademik yazımıza gəlirəm. Akademik yazımız bərbad. Akademik yazımız bərbad. İndi bunu aşağıdan yuxarı bakalavr buraxılış işlərindən başlayın, magistr dissertasiyasına keçin, fəlsəfə doktoruna baxın. Demək, bu cür elmi dil həqiqətən problemlərlə doludur. Yəni, bunların bir qismini Məhrəm müəllim deyirəm, üzr istəyirəm, Tofiq müəllim dedi. Tofiq müəllim qeyd elədi, o ədəbi dildə olan ki, o problemlər ki, yoxdur, onlar demək, əks olunur, həm də bizim bu, demək, akademik yazılarımızda. Bir də vəsaitləri qeyd eləmək istəyirəm, buna da yekunlaşdıracağım. Dərs vəsaitlərimiz. Dərs vəsaitlərimiz, əlbəttə, dərs vəsaitlərimiz bunu, demək ki, dilin təbliği məsələsini, dilin öyrədilməsi məsələsində dərs vəsaitlərimiz yetərli deyil, yetərli iş görə bilmirlər. Niyə görə bilmirlər? Məsələn, mən dərs vəsaitlərinə baxıram, vəsaiti yazan müəllif öz üzərində daha çox belə bir, demək, məsuliyyət hiss edir ki, daha çox elmi bir şey qoysun ortaya, iş qoysun, daha termin sıxlığı ifadə olsun, elmi görünsün bunun yazdığı vəsait. Halbuki o nəzərə almır ki, bunu çətinləşdirmiş və qəlizləşdirmiş olur bu yolla. Və bu çox, əksinə, o, məsələn, gənc tədqiqatçılar üçün bir həvəs kimi ola bilər, daha çox belə elmi görünmək, terminologiyadan sıx istifadə eləmək və s. Amma müəyyən bir həddən sonra və yaxud da bir tədrislə məşğul olan müəllim üçün bu vacib məsələdir. Əksinə, mümkün qədər bunu sadə və aydın eləmək lazımdır ki, daha yaxşı başa düşün, daha anlaşıqlı olsun və dərs vəsaitlərimiz bu cür hazırlanmalıdır. Bu, eyni ilə dil, ədəbi dil, akademik yazı ilə bağlı vəsaitlərə də eyni dərəcədə aiddir və bunu etmək lazımdır. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti məruzəçi Şeyx müəllim Şiriyev, ərəb, fars və rus dillərindən dilimizə keçən termin və şəxs adlarında problemlər. Mən çıxışıma əvvəlcə mühüm bir hadisə ilə əlaqədar sizi təbrik etməklə başlamaq istəyirəm. 6 gündən sonra bütün Türk dünyasının tarixində çox mühüm hadisə olan birinci Türkoloji Qurultayın keçirildiyi tarixdə 100 il ötür. Bu münasibətlə hamınızı təbrik edirəm və çıxışıma yığcam şəkildə davam etmək istəyirəm. Bildiyimiz kimi dilimiz ölkənin tarixi coğrafi mövqeyinə görə Şərq və Qərb mədəniyyətinin kəşfəsində yerləşmişdir və xüsusən də əsrlər boyu 3 böyük imperiyanın, ərəb, fars və rus imperiyalarının təsir dairəsində mövcud olduğuna görə müxtəlif dillərlə uzun müddətli təmasda olmuşdur. Yeri gəlmişkən maraqlı bir məsələni də qeyd eləmək istəyirəm, tələbələrin burada olduğunu nəzərə alaraq. Dünyada xalqların sayının miqdarı ilə bağlı tədqiqat aparan alimlərin maraqlı bir qənaəti var. Burada yarı zarafat, yarı gerçək yazılır ki, bəşər nəslinin Adəm və Həvvadan başlamasına baxmayaraq, bugün dünyada bəzi xalqların sayı 100 milyonlarla, bəziləri isə 100 minə qədər rəqəmlərlə
ölçülür. Bunun səbəbi isə imperiya siyasəti ilə bilavasitə bağlıdır. Məsələn, rəsmi statistikaya görə Rusiyada yaşayan qədim xalqlardan biri olan Xakaslar təxminən 70 bindir, Kareliyalılar 60 bindir, Noqaylar isə 120 bin nəfərdir, amma Rusların özü 150 milyon nəfərdir. Şübhə yoxdur ki, bu 150 milyonun içərisində assimilyasiyaya məruz qalmış milyonlarla Xakas, Kareliyalı, Noqay, Çuvaş, Ləzgi, Avar və digər xalqların nümayəndələri vardır. Bildiyimiz kimi, ötən ilin noyabrında Akademiyada çıxışı zamanı möhtərəm Prezidentimiz Cənab İlham Əliyev dilimizlə bağlı maraqlı bir fikir söyləmişdir. Xarici kəlmələr dilimizi pozur, zənginləşdirmir və milli kimliyimizdə damcı-damcı, yavaş-yavaş sarsılır. Bəlkə də özümüz buna fikir vermirik, ancaq dilimiz damcı-damcı sarsılır. Əlbəttə, bu məsələ, bu yanaşma yanlış anlaşılmamalıdır. Cənab Prezident bu zaman dilimizdə olan alınma beynəlxalq sözlərdən danışmır. Daha çox dilimizi korlayan varvarizmləri nəzərdə tutur. Burada söhbət Rus dilindən dilimizə keçən, deyək ki, zakaz, açki, xaladenlik, zanit, marojna kimi dilimizdə tərcüməsi olan, ancaq müxtəlif səbəblərlə bağlı hələ də işlədilən sözlərdən gedir. Təəssüf ki, siyasi mədəni əlaqələr genişləndikcə bu sıraya İngilis və başqa Avropa dillərindən, o cümlədən qardaş türk dilindən varvarizmlərdən qoşulmaqdadır. Cənab Prezidentin dediyi, bəzən özümüz heç buna fikir vermirik, dilimiz damcı-damcı sarsılır, fikri də bu yanaşmalara aiddir. Həm də nəzərə tutulur ki, xarici ölkələrdə yaşayan soydaşlarımız dilimizdə danışarkən belə barbarizmlərdən daha çox istifadə edirlər. Terminlərlə bağlı danışarkən bir məsələni qeyd etmək istəyirəm ki, Azərbaycanda elmi üslubun formalaşmağa başladığı, öz dilimizdə elmi ədəbiyyatların yazılmağa başladığı 20-ci əsr, 30-cu, 40-cı illərində bayaq qeyd etdiyimiz purizm cəryanının acı təcrübəsindən sonra artıq deyildiyi kimi yeni cəmiyyət quranlar ayrı elm sahələrində ərəb və fars dillərindən gələn terminlərin işlədilməsinə üstünlük vermişdilər. Avropa dillərinin təsiri altına düşməyi bağışlanmaz qəbahət hesab edənlər bu addımlarda müxtəlif arqumentlərlə haqq qazandırmağa çalışırdılar. Hesab edirəm ki, Əzəminin göydə balonlarla uçduğu həmən dövrdə tərəqqi edən Avropaya doğru meyilləmək daha doğru seçim ola bilərdi. Ancaq nəticədə morfologiya, fonetika, semantika kimi beynəlxalq sözlərlə yanaşı bu günə qədər tərcüməsini və mahiyyətini axıra qədər başa düşmədiyimiz, lakin uzun illər istifadə edildiyinə görə artıq oturuşmuş, deyək ki, ədat, müftəda, zərf, məslər, qeyri-müəyyən təsirli halı kimi onlarla ərəb sözü dilçilik elminə daxil olmuşdur. Unutmayaq ki, ötən əsrin 30-cu illərdə kimi fonetikaya sövtiyyat, morfologiyaya sərf, sintaksə isə nəf deyilirdi. Sonralar bu terminlər beynəlxalq alınmalarla əvəzləndi və bu gün də uğurla istifadə edilir. Qeyd etmək istəyirəm ki, Azərbaycan dilçiliyi milli səciyyə daşıdığı üçün beynəlxalq terminlərə o qədər də ehtiyac duyulmasa da, dəqiq elmlər sahəsində belə hallar özünü çox kəskin hiss etdirir. Belə ki, həmin elmlər sahəsində fəaliyyət göstərən alimlərimiz beynəlxalq konferanslarda, simpoziumlarda ciddi problemlərlə rastlaşırlar. Bugün elmi ədəbiyyatdan 90 ilə yaxın müddət ərzində istifadə edilən, ancaq hələ də dilimizdə oturuşmayan, tərcüməsi və mahiyyəti tam anlaşılmayan yüzlərlə ərəb-fars mənşəli termin vardır. Məsələn, kimya elmində ünsür, qələmi, turşu, civə, fizikada təzil, kütlə, həcm, səth, müvazinət, dalğa, riyaziyyatda kəsir, surət, məxrəz, təllik, əmsal, mütənasib, düstur kimi terminlər vardır ki, bu sözləri orta məktəb illərində uşaqlara çətinliklə əzbərlədirik. Sonra məlum olur ki, Bakıdan çıxar kimi onların mahiyyəti, ərəbcə desək, sıfıra bərabər olur. Əgər bu sahələrdə teorem, sulfat, integral, kvant, kvadrat, diferensial, aksiyoma kimi beynəlxalq terminlərlə öyrənmək olsaydı daha doğru olmazdı mı? Neysə, mən deyəsən çox məsələləri danışmaq istəyirəm, amma yəqin ki, vaxt problemi var. Onda mən iki səhifəli ixtisara salıram. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Əfoş Vəliyev, sosial şəbəkələrin Azərbaycan ədəbi dilinə təsirləri.
dilin saflığının qorunması yolları. Hörmətli müəllimlər, dəyərli həmkarlar, əziz dinləyicilər. Qloballaşma və rəqəmsal texnologiyaların sürətli inkişafı nəticəsində sosial şəbəkələr həyatımızın ayrılmaz hissəsinə çevrilmişdir. Artıq gündəlik ünsiyyətimizin, məlumat mübadiləmizin, hətta düşüncə və dünya görüşümüzün formalaşmasının böyük bir hissəsini məhz bu platformalar vasitəsilə baş verir. Təbii ki, bu proses dilimizə də birbaşa təsir göstərir. Azərbaycan dili də sosial şəbəkələrin təsir dairəsində olan dillərdən biridir və bu təsir həm müsbət, həm də mənfi istiqamətdə özünü göstərir. Əvvəlcə müsbət istiqamətlərə nəzər salaq. Sosial şəbəkələr Azərbaycan dilinin istifadəsini xeyli genişləndirmişdir. Əvvəllər əsasən rəsmi çıxışlarda, kitab və mətbuat səhifələrində rast gəlinən yazılı ünsiyyət bu gün hər kəs üçün əlçatan olmuşdur. Məsələn, Instagram, TikTok, YouTube platformalarında Azərbaycan dilində hazırlanan maarifləndirici videolar, kitab icmalları, tarixi faktlar və dil qaydaları ilə bağlı paylaşımlar geniş auditoriyaya çatdırılır. Bu isə gənclər arasında ana dilinin daha çox marağa səbəb olur. Bundan əlavə sosial şəbəkələr yeni istedadların üzə çıxmasına da imkan yaradır. Facebook və X platformalarında Azərbaycan dilində yazılmış şeirlər, esselər və məqalələr minlərlə insan tərəfində bir neçə saat ərzində oxunur və müzakirə olunur. Bu müzakirələr dilin canlı qalmasına, eləcə də fikir mübadiləsinin genişlənməsinə və ədəbi düşüncənin inkişafına müsbət təsir göstərir. Sosial şəbəkələr həmçinin xaricdə yaşayan Azərbaycanlılar üçün də mühüm ünsiyyət körpüsüdür. Xaricdə yaşayan azərbaycanlılar bu platformalar vasitəsilə ana dilində yazıb danışır, milli kimliklərini qoruyur və vətənlə əlaqələrini möhkəmləndirirlər. Bu baxımdan sosial media milli kimliyin qorunmasına da xidmət edir. Lakin bütün bu müsbət cəhətlərlə yanaşı, sosial şəbəkələrin mənfi təsirləri də mövcuddur. Ən ciddi problemlərdən biri isə dilin saflığının pozulmasıdır. Bugün sosial mediada Azərbaycan dilində qarşılığı olduğu halda xarici sözlərin işlədilməsi geniş yayılmışdır. Məsələn, like elə, story atdım, cancel elə, online dəyəm kimi ifadələr dilin saflığının pozulmasıdır. Eləcə də bəzi saytlər, məsələn, I saytı əvəzinə I saytının işlədilməsi, Ö saytı əvəzinə O saytının işlədilməsi, Ü saytı əvəzinə U saytının işlədilməsi, Ə hərfi əvəzinə E hərfinin işlədilməsi də zamanla gündəlik danışıq dilimizə də təsir edir və ana dilimizin zəngin söz ehtiyatının kölgədə qalmasına səbəb olur. Digər bir mənfi hal isə bilərəkdən və yaxud da ki, bilməyərəkdən hər hansı sözlərin qısaltılmış formada yazılmasıdır. Məsələn, salam əvəzinə sılım formasında, necəsən əvəzinə necəsin formasında yazılması geniş yayılmışdır. Bu isə düzgün yazı vərdişlərinin formalaşmasına mane olur və gündəlik vərdişə çevrilir. Bundan başqa Ç hərfinin CH kimi yazılması, Ş hərfinin W və yaxud da SH kimi yazılması, eləcə də Ğ hərfinin C kimi yazılması da ədəbi dil normalarının zəifləməsinə gətirib çıxarır. Emosiyalarını isə əsasən emoji və işarələrlə, qısaltmalarla ifadə olunması isə söz ehtiyatının məhdudlaşmasına və fikrin gələcəkdə dolğun şəkildə ifadə edilməməsinə səbəb olur. Belə bir şəraitdə Azərbaycan dilinin saflığının qorunması üçün kompleks yanaşma tələb olunur. İlk növbədə hər bir iştirakçı, hər bir istifadəçi fərdi məsuliyyət hiss etməlidir. Yazdığımız hər bir sözün ictimai məkanda yayıldığını nəzərə alaraq dil qaydalarına əməl etməliyik. Təbii ki, bu qaydalara əməl edənlər isə xüsusilə məşhurlar və vəzifəli şəxslər, tanınmış şəxslər olmalıdır. Maarifləndirici səhifələrin və keyfiyyətli kontentin artırılması da vacibdir. Sosial mediada günün sözü, düzgün yazılış, səhvini düzelt kimi rubrikalar geniş yayılmalıdır. Bu baxımdan sosial şəbəkələrdə fəaliyyət göstərən, xüsusilə Facebookda fəaliyyət göstərən Qramma Razi səhifəsini mən çox bəyənirəm. Qramma Razi səhifəsi tanınmış şəxslərin və eləcə də dövlət qurumlarının, hansısa bir dövlət qurumlarının üzərində olan lövhələrdəki səhv yazıları, sözlərdəki səhvləri tapır və onları təhqir etmədən tənqidi formada yanaşaraq sözün düzgün formasını da onlara göndərir və gələcəkdə səhv düzəldiləndən sonra onun düzgün formasında paylaşır. Mən çox istəyirəm ki, bu cür Qramma Razi səhifəsi kimi səhifələr, eləcə də istifadəçilər çox olsun. Murad Hüseynova mən buna görə təşəkkürümü bildirirəm. Hətta bəzən ona hədələr də gedir kiminsə səhvini düzəltdiyinə görə, bəzən başını ağırdarlar kimi ifadələr də işlədilər. Amma sağ olsun ki, uzun müddətdir ki, o öz fəaliyyətini davam etdirir və bizim də diqqətimiz
davamlı şəkildə onun o düzəltdiyi səhvlərdədir. Eyni zamanda məşhur şəxslər, bloqerlər və jurnalistlər sosial mediada düzgün və səlis Azərbaycan dilində yazmaqla gənclərə nümunə olmalıdır. Çünki ictimai şəxslərin dili geniş auditoriya üçün örnək rol oynayır. Biz bunu tez-tez günümüzdə də görürük ki, hər hansı bir söz, ifadə qısa müddətdə trendə çevrilir. Məşhurların sosial şəbəkə istifadəçilərinin, eləcə də bloqerlərin istifadə elədiyi hər hansı bir ifadə qısa zamanda 10 minlərlə, 100 minlərlə, milyonlarla izlənməyə səbəb olur və həmin ifadələr artıq bir müddətdən sonra gənclərin dilində də istifadə olunur. Platformalarda Azərbaycan dili üçün avtomatik düzəliş və orfoqrafiya yoxlama imkanlarının gücləndirilməsi, məktəblərdə sosial mediada dil mədəniyyətinin tədrisi və bu mövzuda müzakirələrin aparılması da mühüm addımlardandır. Biz də sosial şəbəkələrdə daha aktiv və məsuliyyətli ola bilərik. Azərbaycan dilində keyfiyyətli kontent yaradan səhifələri izləmək və həmin səhifələrdəki paylaşımları özümüzlə paylaşmaqla daha geniş auditoriyaya çatdırılmasına xidmət edə bilərik. Səhvlərə mədəni şəkildə təhqir etmədən, tənqidi yanaşaraq düzəltməklə və eləcə də ana dilimizi təşviq edən kampaniyalar təşkil etməklə. Sonda qeyd edim ki, sosial şəbəkələr nə dil üçün xüsusi bir təhlükədir, nə də dili xilas edən bir vasitədir. Amma biz öz ana dilimizə sevgi və məsuliyyətlə yanaşsaq, ölkəyə gələnlərin dilində danışmağı yox, öz dilimizi onlara sevdirmək və öz dilimizdə danışığı onlara öyrətsək, təbii ki, Azərbaycan dilinin zəifləməsinə yox, inkişafına və zənginləşməsinə xidmət etmiş olarıq. Diqqətinizə görə təşəkkür edirəm, çox sağ olun. Səfər müəllim Fərhadov. Folklor Azərbaycan ədəbi dilinin potensial qaynağı kimi? Əziz və hörmətli müəllimlərim, tələbə yoldaşlarım, həmkarlarım, hər birinizi belə gözəl gündə görmək çox xoşdur. Hamınızı bugün münasibətlə təbrik edirəm. Hamınıza can sağlığı arzulayıram. Mən çalışacağam, belə desək, hazırladığım mətni yox, o mətnin canını, cəsədini sizə çatdırım. Qısa şəkildə danışım. BMT-nin statistik hesablamalarına görə dünyada 6500-dən çox dil var. Lakin yaxın 10 illikdə onların təqribən 2000-dən çoxunun itib batıb gedəcəyi bildirilir, söylənilir. Biz əminik ki, təbii ki, rahatıq ki, Azərbaycan dili o dillər sırasında deyil. Amma Azərbaycan dilinin o dillər sırasında olmaması bizi heç də əsla narahat etməyə bilməz. Bayaq Elçin müəllim çıxışında vurğuladı ki, dil özün qoruyur. Bu bizim ağlımız kəsəndən, özümüzü dərk eləyəndən eşitdiyimiz bir ifadədir, bilirik. Amma bugün dildə baş verən hadisələr o qədər surətlə gedir ki, bu sualın, bu ifadənin, bu cümlənin özü sual doğurur. Doğrudan da dilə biz qayğı göstərməsək, özün qoruya biləcəkmi, bir gücdədirmi? Bax, bu, məsələn, mən burada bir faktı sizə qeyd edə bilərəm. Demək, İngiltərədə dilin izahlı lüğəti onlayn şəkildə hər 3 aydan bir yenilənir və rəsmi status daşıyır bu. Yəni, o yenilənmə artıq rəsmi statusdur, başqa yerə istinad edə bilməzsən. Lakin həmən lüğətə məhsul olan şəxslərdən biri Scott Walter deyir ki, baxmayaraq ki, biz bu lüğəti 3 aydan bir yeniləyirik, amma surət baxımından yenə də dildə gedən proseslərdən geri qalırıq. Biz bugün həqiqətən dilimizdə baş verən proseslərdən olduqca geri qalırıq. Baxmayaraq ki, heç ingilislər kimi, gəlin baxaq, Avropa kimi o qayğını da göstərə bilmirik. 3 aydan bir yenilənmələrimiz də yoxdur. Bəs biz buradan, belə deyək, hansı vasitələrlə, nələrlə istifadə edə bilərik? Düşünürəm ki, Elçin müəllim çıxışında vurğuladı ki, burada təkliflər vermək lazım idi. Düşünürəm ki, ilk növbədə bizə lazımdır inzibati tədbirlər. İnzibati metod olmasa biz heç nə eləyə bilmərik. Biz dünyanın müxtəlif ölkələrini gəzmişik. Məsələn, İngiltərədə adicə bir siqaret götün yerə atmaq 1000 evro cərimədir. Əgər onlar onu atmasaydı, o cəriməni niyə qoyurdular onda? Bugün bütün diş klinikalarının üstə yazılır bəyaz dişlər. Mənim öyle öz ağ sözüm var da. Düzdür, bəyaz sözü bizim klassik ədəbiyyatdan gəlir. Biz bilirik. Amma nəyə ehtiyac var ki, ağ sözü ola, qara sözü ola, biz bəyaz və siyah sözlərini yenidən dirçəldirik. Və buna qarşı nə bir ictimai müqavimət var, nə bir maarifləndirici tədbir var, nə də bir inzibati metod var. Onda biz sadəcə desək ki, elə dil öz-özünü müdafiə eləyəcək. Biz bir də aylarıq ki, doğrudan da Cənab Prezidentin də dediyi kimi dilimiz damla-damla sıradan çıxıb. Biz bu yeni bir dilə qayğı,
Dilin uğrunda mübarizə, dilin saflığı uğrunda mübarizə yeni bir məsələ deyil. Tarixə nəzər salsaq görərik ki, hələ 13-cü əsrdə Azərbaycan dilli qəzəlin, şeirin dil astığı yeni bir vaxtda Həsənoğlunun qəzəli var. Necə sən, gələk üzağım mənim. Qəzəldə elə beytlər var ki, ümumiyyətlə heç orada alınma söz yoxdur. Əgər bu təhlükə olmasaydı, yəqin ki, Mühakimətül Lüğəteyn əsəri meydana çıxmazdı. Əgər belə bir təhlükə olmasaydı, yəqin ki, 1277-ci ildə Qaramanlı Mehmet bəy sarayda, dərgahda, bərgahda, bütün küçələrdə, bütün şəhərlərdə yalnız və yalnız türk dili də danışılacaq, belə desək, əmri verilməzdir. Əgər belə bir təhlükə olmasaydı, heç Xətai dilin dövlət dili elan edilməsini göstərməzdi və yaxud da onun Dəhnamə əsərində elə beytlər, elə misralar var ki, ümumiyyətlə heç bir alınma sözə yeri yoxdur. Bizim dilimiz kifayət qədər zəngindir. Dilimizdə elə sözlər var ki, əgər biz dilimizin lüğətini incələsək, 150-200 müxtəlif mənada işlənən bir sözümüz var. Ona görə düşünürəm ki, dilimizin qayğısına qalmaq, onu sevmək, təkcə dilçiləri, mütəxəssislərin yox, hər bir Azərbaycan vətəndaşının borcu olmalıdır. Və yaxud da elə bir təhlükə olmasaydı, Şəhriyar gəlib Türkün dil əsərini yazmazdı. Demək, müdrik adamlarımız, müdrik şairlərimiz, müdrik dövlət başçılarımız həmişə bunu görüblər, həmişə bu təhlükəni hiss ediblər. Və bugünkü bu proseslər elə o tarixi hadisələrin davamıdır. O tarixi hadisələrin məntiqi davamıdır ki, ölkə prezidenti də bax bunu vurğulayır. Demək, bu yeni bir məsələ deyil. Və yaxud da elə bugün ana dili nəyin adı ilə bağlıdır? Həmən o Bangladeşdə tələbələr öz ana dilləri uğrunda mübarizə aparmışlar və o mitingdə 4 tələbəni güllələmişdilər. Demək, dil uğrunda mübarizə həmişə olub. Sadəcə onu düşünürəm ki, bir qədər nəzarətli, bir qədər ciddi şəkildə aparmağa ehtiyacımız var. Bəs təkliflərimizdən biri kimi nədir? Folklor dili lakonik dildir. Bayaq müəllimlərimizdən, yoldaşlarımızdan biri dedi, salam əvəzinə sılı mı yazırlar? Hikmət müəllim haqlı olaraq vurğuladı. Bu, təhcə mesaj dili deyil, telefon dili. Bu, həm də bizim bugün ünsiyyətimizdir. Az qala ünsiyyətimiz elə bunun üzərində qurulur. İnsanlar bir-birinə görüşüb dərdləşə bilmir. Biz bütün ünsiyyətimizi az qala bu telefon üzərində quruluq. Təşəkkür sözünün yerinə yazırlar TŞ2. Nə bilim, okey sözünün yerinə okey və yaxud da oku. Hələ onunla razılaşmırlar, onu da qısaldırlar. Demək, nəzarətsiz buraxsaq, çünki araşdıranda görürük ki, əslində Elçin müəllim də bayaq vurğuladığı kimi, qardaş, bütün dövlətlərdə bu nəzarət var, bu qayğı var. Biz də maksimum ona doğru getməliyik və ən vacib məsələlərdən biri. Təsəvvür edin, bizim 9-cu sinif ədəbiyyat dərsliyində bir dənə də olsun folklor mətni yoxdur. 9-cu sinif ədəbiyyat dərsliyində bir dənə də olsun folklor mətni yoxdur. 11-ci sinif ədəbiyyat dərsliyində bir dənə də olsun folklor mətni yoxdur. Cəmi 10-cu sinif dərsliyində isə cəmi 2 folklor da, 2 dastandan, hər bir Koroğlu dastandan bir qolumuz var, Dədə Qorqud dastandan da bir boyumuz var. 8-ci sinifdə yenə bir nümunə, 2 nümunə var. Aşağı siniflərdə 2 nağıl var, 2 əfsanə var. O əfsanələrin də xalqdan toplandığı ciddi şübhə altındadır. Və onların dili bizim topladığımız, bizim yazıya aldığımız, bizim öyrəndiyimiz, gördüyümüz folklor dili ilə heç əlaqəsi yoxdur. O mətnlər o qədər ədəbi dilə uyğunlaşıb ki, onda nə lakonliklik qalıb, nə şirinlik qalıb, nə cəlbedicilik qalıb. Bax, bayaq deyildi ki, burada yaxşı olardı ki, təkliflər verilsin, ümumiləşdirilsin. Bax, mənim o təkliflərimi yazmışam və o təkliflərimin başında gələn fikirlərdən biri budur ki, önündə gələn fikirlərdən biri budur ki, biz orta məktəbdə folklor materiallarının tədrisinə geniş yer verməliyik. Və bunu genişləndirilmiş bir təklif şəklində, çünki xalq, biri var ədəbi dili, biri var ümumxalq danışıq dili. Ədəbi dili özün hardan alır? Elə ümumxalq danışıq dilindən götürür də ədəbi dili. Göydən düşməyib ki, ədəbi dili. Demək, biz o folklor mətnləri hissə-hissə, parça-parça təbliğ etməklə, orada olan folklor nümunələrində bir söz deyim də, orta məktəbdə olan folklor nümunələrində o folklor dili kimi öyrədilmir. Orada demir ki, yazılı əsərlə bunun dilin müqayisə elə. Orada deyir ki, oxuduğun əsərdə nə baş verdi? Hadisələrin ardıcıllığını danış, məzmun danış. Amma biz folklor dili ilə uşaqları öyrətsək, aşağıdan başlayaraq o şirin dillə, cəlbedici dillə, lakonik dillə uşaqları öyrətsək, düşünürəm ki, ədəbi dilə xeyli qatqı qatmış olarıq. Diqqətinizə görə təşəkkür edirəm, var olasınız, minnətdarım.
Biz bu günləri, mən üzr istəyirəm, çox uzun zaman çəkdi. Uzun zaman deyil, alimlər üçün uzun zaman deyil, 2 saat yarım, 3 saat və s. Yəni, maraqlı məruzələr olduqda, maraqlı söhbət getdikdə, heç 6 saatda oturarsan, yenə də doydum deməzsən. Bugünkü bizim sessiyamızda çox maraqlı oldu. Mənə elə gəlir ki, dəyərli fikirlər söyləndi burada. Və sizin hamınıza təşəkkür edirəm və arzulayıram ki, bu birlik Hikmət müəllim birinci olsun və axırıncı olsun. Yəni bunun dalınca da davam eləsin. Çox xoş oldu, çox yaxşı oldu. Sağ olun.